Yaşından asılı olmadan, kariyerasından narazı olan insanlarla ünsiyyətdə diqqətimi çəkən bir əsas məqam və ortaq fikir odur ki, bu insanların əksəriyyəti iş həyatına başlamadan öncə kariyera artımı və peşəkar həyat haqqında çox səhv fikirləri olub və buna görə də mən iş həyatımızda və kariyera barəsində 5 əsas səhv düşüncə və əfsanələr haqqında video çəkməyə qərar verdim. Birinci səhv odur ki, kariyer qurmaq üçün çox işləmək lazımdır və bizim iş yerində 8 saat deyil, 10, bəzən də 12 saat həftədə 6 gün zaman keçirməyimiz lazımdır ki, biz uğurlu kariyera quraq. Əslində isə mən hesab edirəm ki, çox işləmək yerinə biz effektiv işləməliyik. Təcrübəm göstərir ki, gün ərzində iş yerində 10 saat üzərində keçirən insanların real və vacib işlərə ayırdıqları zamanı toplasaq, maksimum 3-4 saat zaman edir. Geri qalan zamanlarını isə ikinci dərəcəli və lazım olmayan işlərə xərcləyir insanlar. Mən hesab edirəm ki, bu durumda biz zamanın idarə etmə texnikalarını öyrənməliyik, vacib işlərə zaman ayırmalıyıq, konsentrasiya və fokus ola bilməliyik və ən əsası zaman oğurlarına qətiyyən zaman ayırmaq olmaz. Bütün bunları öyrənmək üçünsə zamanın idarə edilmə texnikaları mövzularında 2 kitab oxumaq kifayət edir. İkinci əfsanə odur ki, rəhbərlə əlaqələr yaxşı olmalıdır və bu məqamda yaxşı sözü çox nisbi anlayışdır. Rəhbərə doğruları deməklə onun ifadə etdiyi hər fikri və hər düşüncəni təsdiqləmək arasında çox böyük bir uçurum var. Mən hesab edirəm ki, əməkdaşlarla rəhbərlər arasında əlaqələr peşəkar baxımdan və biznes etikası çərçivəsində doğru və düzgün olmalıdır. Və burada iki vacib məqam çıxır ortaya. Əməkdaşlar rəhbərlərə doğru sözləri doğru yerdə, doğru məqamda və doğru formada ifadə edə bilməlidirlər. Və ikinci məsələ də odur ki, rəhbərinin qarşısına problemlə çıxan əməkdaş mütləq və mütləq o problemin çözümünü də təklif etməlidir ki, ancaq problemlərlə ortaya meydana çıxan bir insan obrazında olmasın. Üçüncü səhv odur ki, kariyera universitet illərindən sonra başlayır. Bu düşüncə tərzi ilə gəncimiz 4 il ərzində ancaq imtahandan imtahana oxuyur və məzun olduqdan sonra real iş həyatında ona qarşı olan gözləntilərin tamamilə fərqli olduğunu görür. Mən hesab edirəm ki, bizim peşəkar həyat və kariyeramız birinci kursun, birinci dərsinin məhz elə birinci saatindən başlayır və buna görə də bizim universitetdə oxuyan gənclərimiz artıq birinci kursdan gələcəkdə 5 il sonra, 10 il sonra harda olacaqlarına görə məqsədlərini müəyyənləşdirib, ona görə planlar hazırlamalıdırlar və 4 il ərzində geçən bütün 24 saatlarını və həftəlik 168 saatlarını o gələcək məqsədləri və planlarına görə xərcləməlidirlər. Dördüncü əfsanə odur ki, xaricdə təhsil vacibdir və xarici ölkədə təhsil almamış insanın kariyeri yüksəlişi çətin olur. Birinci növbədə nəzərə almaq lazımdır ki, xarici ölkə sözü çox nisbi anlayışdır. İkinci məqam da odur ki, qərb ölkələrində hər universitet Harvard, Stanford və ya Oxford deyil. Xaricdə qərb ölkələrində təhsil almış gənclərin əldə etdiyi 3 ana üstünlüyü var. Xarici dil, mükəmməl səviyyədə bilinməsi, vizyonun və dünyaya baxışın geniş olması və müasir biliklərin əldə edilməsi. Mən hesab edirəm ki, bir insan xarici ölkədə təhsil almadan da 4 il sonra universiteti bitirdikdən sonra xarici dili mükəmməl bilə bilər, öz vizyon və dünyaya baxışını genişləndirə bilər və müasir bilikləri əldə edə bilər. Bunun üçün illaki xarici ölkəyə səfər etmə ehtiyacı yoxdur. İnsanın məqsədləri və planları olduqdan sonra və 4 il ərzində zamanını səmərəli, effektiv və məhsuldar keçirdikdən sonra insan bütün lazım olan keyfiyyətləri əldə edə bilər. Beşinci səhv odur ki, mənim peşəkar inkişafım şirkətin işidir və uzun müddət şirkətlərdə işləmiş ancaq kariyer qura bilməyən, kariyer yüksəlişi olmayan insanlarla ünsiyyətdə
diqqət etdiyim bir ortaq məxrəc fikir onlarda odur ki, şirkət mənim inkişafıma yatırım etmədiyinə görə mən inkişaf edə bilmədim. Əslində, şirkətlərin məqsədləri bəzən insanların məqsədlərindən və planlarından fərqli ola bilər və hər bir insanın peşəkar sahəsindən asılı olmadan özünün gələcək 10 il, 15 il ilə əlaqədar planlara və məqsədləri olmalıdır və biz hər birimiz öz peşəkar inkişafımıza və gələcək kariyeramıza əldə etdiyimiz gəlir və maaşdan yatırım etməyi özümüzə vərdiş etməliyik. İstənilən işə başlamadan öncə beynimizi doğru proqramlaşdırmaq çox vacibdir. Çünki mən hesab edirəm ki, bütün işlərimiz, bütün uğurlarımız və uğursuzluqlarımız bizim beynimizdə başlayıb və beynimizdə bitir. Thank you.